Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Şuşada Azərbaycan, Türkiyə və Gürcüstan parlamentlərinin Xarici Əlaqələr Komitələrinin 7-ci iclası keçirildi. Gürcüstanlı din xadimləri Gəncəyə səfər etdi. Azad olunan torpaqlarımızdan 178 partlamamış hərbi sursat aşkarlandı. Daha 413 hektar ərazi gizli düşməndən təmizləndi. Bərdədə Qadın Resurs Mərkəzi istifadəyə verildi. 11130 qutu ipək qurdu paylanılan kümçülərin baramalarının bəslənməsi necə gedir? Qeyri-sabit hava şəraitinə əlaqədar olaraq barama qurdlarının yuxlama mərhələsi də geçib. Neftçalada 50 illik elektrik sistemi yenilənir. Bundan qabaq işıqlarımız çox zəif idi. Yəni yanmırdı, sütunlarımız əzilirdi, çürüyür. Küləkdi, külək əsirdi, pastanın işıqları sönürdü. Oğuz-Şəki avtomagistralının 35 kilometrə yaxın hissəsi əsaslı təmir edilir. Və təfərrüatı ilə Azərbaycanın mədəniyyət paytaxtı Şuşa beynəlxalq festivalların, görüşlərin, konfransların, simpoziumların keçirildiyi şəhərə çevrilir. Azərbaycan, Türkiyə və Gürcüstan parlamentlərinin Xarici Əlaqələr Komitələrinin 7-ci iclası da Şuşada təşkil olunub. İclasda regional əməkdaşlıq və ölkələrarası iqtisadi əlaqələrin perspektivləri barədə fikir mübadiləsi aparılıb. Üç tərəfli görüşün Şuşada keçirilməsinin vacibliyindən danışan tədbir iştirakçıları Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Şuşaya səfərinin və Şuşa bəyannaməsinin imzalanmasının tarixi əhəmiyyətini qeyd ediblər. Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seyidov, Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin təşəbbüsü ilə Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən görüşlərdən də danışıb. Azərbaycanın mədəniyyət paytaxtı Şuşada görüşün təşkilinə görə təşəkkürünü bildirən Gürcüstan Parlamentinin Xarici Əlaqələr Komitəsinin sədri Nikolas Samaxaradze parlamentlərdə fəaliyyət göstərən dostluq qruplarının, beynəlxalq parlamentlər təşkilatlarında əməkdaşlığın ölkələrimiz arasında əlaqələrin inkişafında xüsusi rol oynadığını qeyd edib. Gürcüstanlı parlamentari Bakı-Tbilisi Ceyhan, Bakı-Tbilisi Ərzurum, Bakı-Tbilisi Qars layihələrinin regional əməkdaşlıqda rolu və ölkələrimiz arasında iqtisadi əməkdaşlığın perspektivləri barədə fikirlərini bölüşüb. Türkiyə Böyük Millət Məclisinin Xarici İşlər Komitəsinin sədri Akif Çağatay Kılıç isə qeyd edib ki, belə tədbirlər regional əməkdaşlıqda parlamentlərin rolunu nəzərdən keçirmək baxımından mühüm əhəmiyyətə malikdir. Vurğulanıb ki, Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra Ermənistanla münasibətləri normallaşdırmağa çalışır. Üç ölkənin parlamentariləri Şuşada bir sıra tarixi mədəni abidələri də ziyarət edəcək. Cıdır düzündə olacaqlar. Vəfa Ağabalayeva, ASTV Xəbər. Gürcüstanlı müsəlman din xadimləri də işğaldan azad olunan ərazilərimizə səfərləri çərçivəsində Şuşada da olublar. Səfərin sonuncu günündə isə Gəncəyə gediblər. Onlar ermənilərin işğal dövründə Qarabağda. 44 günlük vətən müharibəsində cəbhədən 100 kilometr uzaqlıqda yerləşən Gəncədə törətdikləri dağıntıların şahidi olublar. Gürcüstandan gələn müsəlman din xadimləri 2020-ci ilin oktyabrında Ermənistan Silahlı Qüvvələrinin Gəncədə raket atəşinə tutduğu əraziyə gedib. Burada şəhid olan mülki şəxslərin ruhuna ehtiramlarını bildiriblər. Gerçəkdən də bu vəhşilik, yəni bir insan oğlunun belə bir vəhşilik edəcəyini yəni çox yəni təəccübləndik. Amma bir yandan da sevindik bir Azərbaycanlı kimi. Torpaqlarımız azad olunubdur və bərpa işləri çox sürətli bir şəkildə davam edir. Gürcüstanlı din xadimlərinə məlumat verilib ki, Ermənistan ordusu müharibənin gedişində beynəlxalq hüququn norma və prinsiplərini, humanitar atəşkəs rejiminin tələblərini pozaraq Azərbaycanın dinc əhalisini qəsdən hədəf alıblar. Nəticədə Gəncədə aralarında qadın və uşaqlar da olmaqla 26 mülki şəxs həlak olub, 142 nəfər isə yaralanıb. Şəhərdə mülki infrastruktur obyektlərinə, tarix mədəniyyət abidələrinə, nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Burada Gəncədə də artıq yəni askeri deyil, sivil, normal vatandaşların evlərini vurmuşlar. Küçük çocuklar şəhərin girişində yüzlərcə şəhid resimlərini gördük. Allah tüm şəhidləri rəhmət eylesin.
Gəncədən əvvəl isə Gürcüstanlı din xadimləri Füzuli, Ağdam və Şuşa şəhərlərinə səfər ediblər. Onlar həmin ərazilərdə erməni vəhşiliyi ilə yanaşı, müharibədən sonra aparılan abadlıq quruculuq işlərlə yaxından tanış olublar. Biz gördüklərimiz bizi çox təəccübləndirdi. Orada insanlığa qarşı edilmiş cinayətlər gördük. Üstəgəl mənəvi abidələrin dağıdıldığını, ölmüş insanların qəbrinin dağıdılmış halda gördük. 30 ilə yaxın Qarabağı işğal altında saxlayan mənfur qonşularımızın dədə-baba yurdlarımızda həyata keçirdiyi dağıdıcı siyasətin Gürcüstan ictimaiyyətinə çatdırılması məqsədi ilə həyata keçirilən səfər bugün başa çatıb. Xaliq Qurbanlı, Fuad Quliyev, Samir Oruc, AzTV Xəbər. İşğaldan azad edilən ərazilərdə mina təmizləmə əməliyyatları barədə həftəlik məlumat açıqlanıb. Mina təmizləmə agentliyindən bildirilib ki, mayın 16-sından 21-nə də Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 109 piyada, 69 tank əleyhinə mina və 155 partlamamış hərbi sursat aşkarlanıb. 413 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Postmüharibə dövründə şəhid ailələri üzvləri və müharibə iştirakçılarından ibarət 93 min şəxsə sosial ödənişlər təyin olub. Prezidentin aylıq təqaüdü, müavinət və pensiya təyinatları üzrə ümumilikdə 104 min xidmət göstərilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə təyinat prosesi şəhid ailələrinin üzvlərinin və müharibə iştirakçılarının heç bir müraciəti olmadan elektron sistem üzərindən proaktiv qaydada aparılıb. Ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olan mərd oğulların adlarının əbədiləşdirilməsi üçün də tədbirlər görülür. Vətən müharibəsi qəhrəmanı şəhid mayor Amid Heydərovun da adı əbədiləşdirilib. Lerik şəhərində büstü qoyulub, parklardan və uşaq bağçalarından biri onun adını daşıyır. Növbəti doğum günü də adını daşıyan uşaq bağçasında qeyd edilib. Vətən müharibəsi qəhrəmanlarından biri, şəhid mayor Amid Heydərov yaşasaydı, bugün 34 yaşı tamam olacaqdı. Ürəklərdə və xatirələrdə daim yeri olan qəhrəmanın doğum günü ailə üzvlərinin, döyüş yoldaşlarının, ictimaiyyət nümayəndələrinin iştirakı ilə qeyd edildi. Məzarı və Lerik şəhərində ucaldılan büstü ziyarət olundu. Amid Heydərovun adını daşıyan iki saylı uşaq bağçasının girişində vurulan barelyefin önünə də gül çiçək dəstəsi düzüldü. Qəhrəmanın doğum günündə qısa, lakin şərəfli ömür yolu vərəqləndi, igidliyindən danışıldı. Amid Heydərov 2010-cu ildə Ali Hərbi Akademiyanı bitirəndən sonra en saylı hərbi hissədə taqım komandiri, 2015-ci ildən isə bölük komandiri olub. Uzun müddətdə arzuladığımız torpaqlarımızın azad olunmağı uğrunda müharibənin başlaması arzumuz bir aydan sonra CS-yə olub. Amid Şuşanı görmək nəsib olmadı. Amma Amidin Şuşada hal-hazırda adı əbədiləşdirilib və onun adına Amid postu var. Amid Heydərov aprel döyüşlərində Lələtəpə yüksəkliyinin azad edilməsində də iştirak edib və xüsusi xidmətinə görə ona vaxtından əvvəl kapitan rütbəsi verilib. Tovuz döyüşlərindəki şücayəti mayor rütbəsi ilə mükafatlandırılıb. 32 yaşında hərbi hissə komandiri vəzifəsinə təyin edilib. Amid çox vətənpərvər uşaq idi. Amid ailə canlı, uşaq canlı, çox qayğıkeş uşaq idi. Amid bir dənə uşaqlarının ad günündə qeyd eləməzdi. Deyərdi ki, qoy vətənimizi alaq, onda rahatca oturarıq biz. Amid elə bir uşaq idi. Amid bizi seçmədi, vətəni seçdi. Mayor Amid Heydərovun vətən müharibəsində döyüş yolu Lələtəpə istiqamətindən başlayıb. Cəbrayılın 8 kəndinin işğaldan azad olunmasında fəal iştirak edib və böyük şücaət göstərib. Elə Cəbrayıl döyüşlərində də qəhrəmancasına şəhid olub. Bizim üçün nə qədər çətin də olsa, bir o qədər də qürurlu, əziz gündür. Biz Amidlə qürur duyuruq, fəxr edirik. Prezidentin sərəncamları ilə Amid Heydərova ölümündən sonra Vətən Müharibəsi qəhrəmanı adı verilib. Eləcə də vətən uğrunda Cəbrayılın və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Füzulinin azad olunmasına görə medalı tədbirdə şəhidin oğluna təqdim olundu. Amid üçün gözəl park tikilib, uşaq bağçası Amidin adına verilib. Bugün şəhidlərimizə olan diqqət çox böyükdür. Amidin belə bir sözü vardı,
deyirdi ki, Azərbaycan xalqı xoşbəxt xalqdır ki, onun İlham Əliyev kimi prezidenti var. Amit Heydarovun uşaqlıqdan ən böyük arzusu özünə örnək saydığı Həzi Aslanov kimi general olmaq idi. Gənc yazar Tural Əliyevin qəhrəmanın döyüş yolundan yazdığı kitab da Mən General Olacağam adlanır. Nəşir şəhidin atasına təqdim edildi. Məktəblərin ifasında vətən və qəhrəmanlıq mövzusunda şeirlər səsləndi. Pərvanə Əhmədqızı, Amid Məmmədov, Günel Habilqızı, Cavid İsmail, ASTV Xəbər. Buraxışımız davam edir. Bu yay Şəki və Oğuz rayonlarına üstən qonaqlar bu iki rayonun ərazisində avtomobillə daha rahat hərəkət edə biləcəklər. Çünki Oğuz-Şəki yolu əsaslı təmir edilir. İlkin mərhələdə avtomagistralın 35 kilometrə yaxın hissəsi yeniləcək. Oğuz-Şəki avtomobil yolunun əsaslı təmir edilən hissəsində yol yatağı yenidən hazırlanıb. Zəruri yerlərdə yararsız qurunt qazılaraq çıxarılıb, əks dolğu işləri görülüb. Hazırda yol boyu yeni asfalt beton örtüyünün ikinci layı döşənilir. Ölkənin əsas turizm marşrutlarından biri olan Oğuz-Şəki yolu istiqamətində yenidən qurma işləri davam edir. Hal-hazırda biz Oğuz rayonunun Bucaq kəndinin ərazisindəyik. Burada asfalt örtüyün ikinci, üçüncü qatı salınır. Bakı-Şəki, Şəki-Bakı istiqamətində hərəkət edən sürücülər üçün alternativ yol açılıb və sürücülər bu yoldan istifadə edirlər. Layihəyə əsasən Zəyzil çay üzərindəki körpü yenilənib, istismar müddətini başa vuran yol qovşağının yerində yenisi tikilib. Bundan başqa zəruri olan yerlərdə müxtəlif diametrlərə malik yeni su ötürücü borular quraşdırılıb, su keçidləri inşa olunub. Daşağıl, Küngüt, Kiş, Qurcana çayları üzərindəki mövcud körpülərdə də təmir işləri aparılır. Yol boyu zəruri olan yerlərdə dəmir beton istinad divarlarının və beton küvetlərin tikintisi davam etdirilir. İndi 10 dəqiqə çəkmir. Görürsən qapındadır təcrübələrim, sağ olsunlar. Bu yoldan məsələn Şəkiyə gedən turistlər də çox vaxtı, məsələn, əziyyət çəkirdi, deyir ki, bu nətər yoldur, məsələn. İndi Allah'a şükür, heç kəs narazı deyil. Mən özüm ki, kənd sakini kimi çox sağ ol deyiləm hamıya. Əsaslı şəkildə yenidən qurulan avtomobil yolu iki rayonun inzibati ərazisindən keçməklə ondan çox yaşayış məntəqəsini birləşdirir. Yenidən qurma işlərinin sonunda layihə boyu zəruri olan yerlərdə yol nişanları və məlumat verici lövhələr quraşdırılacaq, yol cizgi və yol göstərici xəttlər, həmçinin piyada zolaqları çəkiləcək. Yenidən qurma işlərinin cari ilin sonuna qədər yekunlaşdırılması üçün tikinti ərazisində lazımı sayda canlı qüvvə və texnika cəlb edilib. Layihə çərçivəsində 9 kilometr uzunluğa malik Şəki dairəvi yolu da əsaslı şəkildə təmir edilir. Şəki dairəvi yolunun 6 kilometrli hissəsi 4 hərəkət zolaqlı olmaqla birinci texniki dərəcəli. 3 kilometrli hissəsi isə 2 hərəkət zolaqlı olmaqla ikinci texniki dərəcəlidir. Qeyd edək ki, 3,4 kilometrlik Oğuz və 3,2 kilometrlik Şəki şəhərlərinə giriş yollarının 3-cü texniki dərəcəyə uyğun yenidən qurulması həyata keçirilir. Əli Səmədov, İbrahim Mustafayev, Samir Oruc, ASTV Xəbər. Bu il 40 rayondan olan kümçülərə əvəzsiz olaraq 11130 qutu ipək qurdu toxumu paylanılıb. Amma hava şəraiti ilə əlaqədar bu proses biraz gecikdiyindən istər-istəməz sual yaranır. Hazırda ipək qurduların bəslənməsi necə gedir? Arzu olunan nəticəni əldə etmək mümkün olacaqmı? Əməkdaşımız bu suallara cavabı Kürdəmirdə axtarıb. Nazim Səfərov Kürdəmir rayonunun Köhünlü kəndində yaşayır. Baramaçılıq üzrə böyük təcrübəsi var. Hələ müstəqillik illərindən əvvəl də ailə üzvləri ilə birgə ipək qurdu bəsləyib. Deyir, həmin dövrdəki işlə indiki arasında xeyli fərq var. O vaxt çətinliklər çox olub. Əsasən də yem sarıtan. İndi elə çətinlik yoxdur. Bu il çadır kümxana ilə də təmin olunub. Məşğulluq idarəsinə köməkimizi mənə onu saxlamaq üçün belə bir
kümxana verib, 100 qram qurd götürürəm, 200 kilo, 220 kilo. İndi bu ildə 95 qram götürmüşəm. İndi bu ildə 230, 220, yəni bundan bol məhsul gözləyirəm. Kürdəmirdə baramaçılıqla əsasən köhünlü, Molla kənd, Carlı, Qarasaqqal kəndlərinin sakinləri məşğul olur. Təkcə köhünlü kəndində kümçülər 105 qutu barama qurdu toxumu götürüblər. Ümumilikdə isə Kürdəmirə Qax damazlıq ipəkçilik stansiyasından 360 qutu ipək qurdu toxumu gətirilib və 165 ailəyə paylanılıb. Keçən il 120 qram götürmüşdük, 120 qrama qarşı 225 kilo barama təhvil verdik, gəş barama. Yəni, indi təsarifatımızı genişləndiririk inşallah. Bir ildə 160 qram götürmüşəm. Bir il qismət olsa 300 kilogram, yəni ki, planımızda var. Allah qismət eləsə veririk. Bu il kümçülərin əsas çətinliyi hava şəraiti ilə bağlı olub. Mövsümün əvvəlindəki dəyişkən hava şəraiti ipək qurdlarına təsir edib. Kümçülər bu səbəbdən temperaturu və nəmliyi nizamlamaqda çətinlik çəkiblər. Qeyri-sabit hava şəraiti ilə əlaqədar olaraq barama qurdlarının yuxlama mərhələsi də geçib. Hazırda bu qurdlar 3-cü yuxlama mərhələsindən ayrılıblar və bir neçə gündən sonra isə 4-cü yuxlama mərhələsinə keçəcəklər. Yem sardan isə çətinlik yoxdur. Əvvəllər ipək qurdu üçün tut yarpağı qonşu rayonlardan gətirilirdi. Amma indi yarpaqlar son illərdə rayonda kilən tinglərdən yığılır. Hazırda rayonda 51 hektar tut bağı var. İndiki götürdüyüm barama qurdun, yəni yaş baramaya bəs eləyir bağın biri. İkinci balaca da hələ ağaçlar, onlar da inkişafdadır. Qismət olsa bir üst, hardasa bir deməli 200 qram bağım bəs eləyəcək. Bu mövsüm Kürdəmirdə 14 tondan artıq barama tədarükü gözlənilir. Ötən ilki ilə müqayisədə qiymət də 2 manat artıb. Kümçülərə 1 kilogram baramaya görə subsidiya ilə birlikdə 11 manat ödəniləcək. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Samir Oruc, AzTV Xəbər. Davam edirik. Bərdədə Qadın Resurs Mərkəzi istifadəyə verilib. Bu mərkəz BMT-nin İnkişaf Proqramının və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin 2011-ci ildən bəri 15 regionda açdıqları Qadın Resurs Mərkəzləri modeli əsasında qurulub. Mərkəzlərin əsas məqsədi qadınların sahibkarlıq bacarıqlarını inkişaf etdirmək və onların əmək bazarında rəqabət qabiliyyətini artırmaq, habelə onları səlahiyyətləndirmək, ucqar ərazilərdə qadınların qarşılaşdıqları sosial və iqtisadi çətinlikləri aradan qaldırılmasına dəstək olmaqdır. Qadın resurs mərkəzlərində gender bərabərliyi və iqtisadi hüquqlar, həmçinin biznesin inkişafı, mühasibat uçotu, maliyyə savadlılığı və kompüter elmləri üzrə ödənişsiz təlimlər keçirilir. Məişət zorakılığından əziyyət çəkən qadınlara hüquqi və psixoloji yardım da təklif edilir. Qadınların bu prosesə cəlb olunması, onların qabiliyyətlərinin, bacarıqlarının artırılması istiqamətində təlimlərin keçirilməsi, ən əsası da qadınların iştirakçılığının təmin olunması, səlahiyyətləndirilməsi və iqtisadi gücləndirilməsini hədəfləyir bu layihə. Bu özü-özlüyündə sosial duruma da təsir edir, ailə daxili münasibətlərə də təsir edir və gender bərabərliyinin təmin olunmasına və gender stereotiplərinin aradan qaldırılmasına xidmət edir. Bu il ilk dəfə olaraq Türk Mətbəxi Həftəsi keçirilir. Mayın 27-sinə qədər davam edəcək Mətbəx Həftəsi çərçivəsində Türkiyənin Gəncədəki Baş Konsulluğunda da tədbir təşkil olunub. Burada Osmanlı dönəmindən istifadə edilən təamlar, içkilər və şirniyyatlar nümayiş olunub. Qonaqlar Türk mədəniyyətinin tərkib hissəsi olan Türk Mətbəx nümunələrini dadıblar. Həmçinin Əminə Ərdoğanın müəllifi olduğu Türk Mətbəxi kitabı sərgilənib. Tarihten gelen kültürümüzü Gence'de hem tanıtmak hem de burada Gence'nin ileri gelenlerine bu tadı sunmak için bir hazırlık yaptık. Türk mutfağı sahip çıkmamız gereken zengin ve kadim bir mutfak. Bu sadece Anadolu'dan değil Orta Asya'dan beri devam eden bir kültürün bugün için zenginleşerek devam etmiş halini biz takip ediyoruz.
Sonda hava proqnozu ilə tanış olaq. Sabah rayonlarda hava yağıntılı keçəcək. Sinoptiklərin məlumatına görə bəzi yerlərdə şimşək çaxacağı, havanın arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda dolu düşəcəyi proqnozlaşdırılır. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturunun gecə 10-15, gündüz 20-25 dərəcə isti, dağlıq ərazilərdə gecə 0-5, gündüz isə 6-10 dərəcə isti olacağı bildirilir. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Buraxılışımızı isə bir qədər sonra iqtisadiyyat yenilikləri ilə həmkarım Səbuhi Vaqifoğlu davam etdirəcək. İzləməyi unutmayın. Təşəkkürlər.